Salam, hər vaxtınız xeyir olsun. Xəzər rayon Buzovna qəsəbəsində Ayda Parka və mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. 4 sot torpaq sahəsində inşa olunub. Hal-hazırda evdə tamamlama işləri gedir. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Həyət qapısı pultla idarə olunur. Evin fəsadı qabancıq daşlarından üzlənib. Girişdə sağ tərəfdə manqal nisi və balkonu da var. Həyət üçün sanitar qovşağı da var. Həyətdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Daxil olaq evə. Evdə hal-hazırda tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Daxil olaq evə. Bura dəhliz. Dəhlizi istip oldu. Sol tərəfdə bir otaq. Dartma tavan vurulub. İkinci otaq. Polu laminatdı. Hamam və sanitar qovşağı. Üçüncü otaq. Və bu otağın da özünə aid hamam və sanitar qovşağı var. Girişdə sağda qonaq otağı, tavan hündürlüyü 4 metrədir və burada mətbəx. Mətbəxdən də balkona çıxış var.